Hər vaxtınız xeyir. Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsindəyik. Bu gün Azərbaycanın görkəmli alimi, mətbuat tədqiqatçısı Şimhəmməd Hüseynovun doğum günüdür. Şimhəmməd Hüseynovun doğum günü münasibətilə bu gün Jurnalistika Fakültəsində onun xatirəsini əbədiləşdirmək üçün üstü qoyuldu. Elindəki Şimhəmməd Hüseynov 24 ilə 2019-cu il tarixində vəfat etmişdi və Bakı Dövlət Universitetində vida mərasimi keçirilmişdi. Mediasını zənginləşdirdi, tarixə çevirdi. Bu vidadır. Əbədi olaraq yanaşımıza qalacaq. Bu paralel içində, onun ikinci evində Üniversitetin rəhbərinə minnətdarım bildirirəm. Allah Şimhəmməd müəllimə gəl rəhmət eləsin. Yəni Elçin müəllim Şimhəmməd müəllimin bütün xarakterini ortaya qoyur. Və belə bir cümlə var ki, deyir, mən onun vida mərasimində Azərbaycan jurnalistlərinin və bütövlükdə cəmiyyətin necə toplandığını, insan selini gördüm və Azərbaycan xalqının ona necə böyük məhəbbət göstərdiyinin bir daha şahid oldum. Mən bugün bu anda o sözləri mən də təkrarlamaq istəyirəm. Azərbaycan jurnalistikası buradadır, Azərbaycan cəmiyyəti buradadır, onun tələbələri buradadır. Mən onun tələbəsi kimi, onun tələbələrinin adından hamınıza, tələbələrinə, keçmişlərinə, bugünkü tələbələr, keçmiş tələbələrinə, məzunlarımıza, bütün televiziyalarımıza, bütün kütləvi informasiya vasitələrinə təşəkkür edirəm. Çünki Şimhəmməd müəllim bu dünyadan köçən gündən bugünə qədər heç bir informasiya vasitəsi onun xatirəsini boş qoymadı. Hər gün onun haqqında yazılar var. Mən inanıram ki, 100 illərdə bundan sonra belə olacaq. Təşəkkür edirəm. Hamınızı bağrıma basırım. Fakültənin adından. Sağ olun.